havaqda kimi cəmaatə pul paylayacaq, hediye verəcək, yahut bizim haçan qarşımıza çıxacaq, bizim də bəxtəvər edəcək ya. Nə gülürsən? Ümidini itirmə qardaş. Bəlkə yeni il axşamı Şaxta baba bizi də sevindirdi. Sənin xəbərin var, mən çox böyük hədiyə gözləyirəm, çox böyük. Nə gözləyirsən? Çox böyük hədiyə gözləyirəm. Böyük hədiyə gözləyirəm? Böyük hədiyə gözləyirəm. Kim nə gözləyirsən? Şaxta baba da. Sən? Hə, mən. Mən kimlərlə işləyirəm, kimlərlə yeni ili qarşılayacağım? Yeni ili mübarək.